Mobil operator şəbəkələri Azərbaycanda hansı variantlarla işləyir? Reklam çarxlarında ifadə etdikləri həqiqəti əks etdirirmi? İnternet paketləri ilə bağlı məlumatları doğrudurmu? Ən çox insanlar nəyə aldanır? Baxtel reklam internet paketləri ilə abonentləri necə özünə cəlb edir? Bəs Azərtel necə Baxteldən geri qalırmı? Daha neçə insan bu yalanların qurbanına çevriləcək? Bu şəbəkələrin görünən və görünməyən tərəfləri biz faktlarla danışırıq. Tezliklə Ümid TV Azərbaycan kanalında.